lazım olan hisseleri de tapmak çetin olacak. Elbette təmir eləyə bilərik. Axı biz satsazıq, elə deyilmi? Ama əvvəlcə mağazada müzeydeki işlerimi bitirməliyəm. Bunu görürsən, daha bir çətinliyi var. Yeni bir sir. Ataçaqları düzelttim. Yangın baş verdi. Mənimlə gelirsən. Sənin saç düzümündən heç də xoşu gəlmədi balaca. Üz ifadən onunla rahat elədi. Tut onu! Tut! Make a sign! O uşağı dayandıran! Tutun ana!